Avropa Birliyidir. Biz Avropaya inteqrasiya edirik. Sir inkişaf eləyək. Qapalı mühitə yaşamaq istəmirik. Niyə də çıxmalıdır? Mənim fikrim bu. Çıxsa mən yaxşı nəticə gözləmirəm. Öz fikrimi deyirəm vətəndaşım. Nə üçün? Qazımızdan, neftimizdən, hər şeyimizdən istifadə edirlər, bizi çıxartmaq istəyirlər. Çıxartmazlar heç vaxtı. Çıxmayacaqlar. Siyasətlə mən çıxmasa daha yaxşı olar da. Avropa Şurası Azərbaycana indiyənə qədər nə qarır ki, çıxanda nə qarır? Mən elə bir fərq görmürəm. Məncə pis olmaz. Azərbaycan özü güclü ölkədir. Özü özünü saxlaya bilər, belə loru dilində deysək. Mənə elə gəlir ki, pis olmaz. Ola bilər. Valla mən siyasətçi deyirəm, mən həkiməm və rəssam eyni zamanda. Amma istəməzdim ki, çıxaq. Buna görə ki, bizim meyilliyimiz var Avropaya. Süper olar da yaxşı olar. Zəndimcə yaxşı olacaq inşallah. Bakımız gözəlləşir, qəşəng binalar tikilir. Onun artı nə ola bilər? Qalsa da heç nə olan deyil mənə, çıxsa da mənə heç nə olan deyil.